Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, bizim günümüz bugün daha fərqli, daha maraqlı açılıb. Çünki mən yenə Həbibə xanımla bir yerdəyəm. Və biz çox maraqlı meyvə salatı, bol vitamin depolu olan meyvə salatını hazırlayacaq. Təbii ki, meyvə salatı haqqında bizə daha ətraflı Həbibə xanım deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Nermin Hanım, hoş gelmişsiniz. Bugünləri gördüyünüz kimi mən meyvə salatı hazırlayıram. Üç meyvədən bunu hazır edirəm. Burada almadı, narengidir və banandı. Bir-birlərinə zidd olmayan meyvələr seçmişəm. Məsələn, onu da deyim ki, ola bilərdi ki, burada narengin yerinə kivi ola bilərdi. Yəni, fikirləşə bilərsiniz ki, həm narengi olsun, həm kivi olsun. Etmək olmaz, ona görə ki, turş meyvələri birdən-birə hamısından istifadə etmək olmur. Gördüyünüz kimi almanı qabımıza töktük. İndi də bananı əlavə edirəm. Ən sonda narengi və üzərinə yoğurt əlavə edəcəm. Yəqin ki, meyvələr mövsümə görə dəyişir. Bəli, mövsümə görə dəyişə bilər. Nar əlavə etmək olar nar sevənlər üçün. Yenə deyirəm, elə seçmək lazımdır ki, meyvələri ağızda o dadı, yəni hiss etsinlər. Yəni tur, şirin, elə meyvələr var ki, tərkibində tumları acı olur. Məsələn, kivi kimi və yaxud nar kimi dənəsinə görə. Ona görə meyvələri seçərkən düzgün seçmək lazımdır. Və yoğurt da əlavə edirik. Meyvə salatımız hazırdır. Hətta mən düşünürəm ki, səhərlər yeməyə iştahı olmayan insanlar üçün bu əla Bəli, seçimdir. tutumludur, Bəli. doyumludur. Hətta pəhrizdə olan insanlar belə meyvə salatlarından istifadə edə bilərlər. Ona dediyim ki, məsələn, yoğurtları meyvəli yox. Firmalar var ki, yoğurtlarda sadə yoğurt olur. Yəni meyvəsiz olur, şirinisi az olur, laktozası az olur. Onlardan istifadə edə bilərlər. Teşekkür ederim. Ben sizə Ellerinize təşəkkür sağlık. edirəm. Çox Çok sağ güzel olun. görsendir. Düşünürüm ki dadlıdır. Mən mütləq dadına bakacağım. Sizin ise gününüz bir daha uğurlu olsun. Görüşürüz. Helalik.